Erməni tərəfi 2010-cu ildə xüsusi hazırlanmış bir qrup hazırlayıb. Xüsusi bir qrup hazırlayırlar. Bu qrup həm erməni xüsusi xidmət orqanlarının, həm hərbinin və Azərbaycan dilini mükəmməl bilən, hətta sizə bir şey deyim mi? Mən bunun üzərinə biraz gedəndən sonra, nədənsə bunun üzərinə heç kim gedmiyor, amma bunun üzərinə gedəndən sonra mənə bir şey məlum oldu ki, hətta Azərbaycan dilindən əlavə ləhcələrini çox yaxşı bilən mütəxəssislər yetişdiriblər. Bu iddialarla Kanal 13-ə müsahibəsi zamanı hərbi jurnalist Səxavət Məmməd çıxış edib. Jurnalist bildirib ki, 2017-ci ildə baş verən hadisələr birdən-birə meydana gəlməyib. Onda olan məlumata görə proses 2010-cu ildən aparılıb. 2017-ci ildə məsələ ortaya çıxandan sonra mən bunu araşdırmağa başladım və əslində qalsa səbəbləri ilə bağlı özümün təfəkkürüm var idi. Yəni, bir fikrim var idi ki, yəni, mümkün deyil. Yəni, bir ilin içərisində, bir ayın içərisində bu qədər casus məsələsi olsun ortada, bu qədər proseslər olsun. Və təbii ki, bu uzun illərin nəticəsi idi. Mən düşünürəm ki, uzun illərin nəticəsi idi. Bir qədər araşdırandan sonra mənə məlum oldu ki, Erməni tərəfi 2010-cu ildə xüsusi hazırlanmış bir qrup hazırlayıb. Xüsusi bir qrup hazırlayırlar. Bu qrup həm erməni xüsusi xidmət orqanlarının, həm hərbinin və Azərbaycan dilini mükəmməl bilən, hətta sizə bir şey deyim mi? Mən bunun üzərinə biraz gedəndən sonra, nədənsə bunun üzərinə heç kim gedmiyor, amma bunun üzərinə gedəndən sonra mənə bir şey məlum oldu ki, hətta Azərbaycan dilindən əlavə ləhcələrini çox yaxşı bilən mütəxəssislər yetişdiriblər. Və bu mütəxəssisləri, yəni bu qrupu Araz çayından ta cəhpə bölgəsinin sonuncu postuna qədər, düşünün, Arazdan İran sərhədindən o birisi başa qədər. Bütün cəhpə boyu bu adamlar işləyiblər. Və bu adamlar bir ərazidə, bəlkə də elə olub ki, aylarla oturublar. O prosesdə iştirak eləmiş, mən danışmışam onlarla, bu barədə söhbət eləmişim. Deyir, elə danışırdılar ləhcə ilə. Məsəl üçün, əskəri çağırırdılar. Ay, əskər, misal üçün, sən orada neynirsən, burada qaranlıqda oturmuşuq, nə bilim, məmurlar oturublar, kefdədirlər, yeyirlər, içirlər, nəm neynirlər, biz burada oturmuşuq, yəni soyuq falan, belə şeylər. Və təbii ki, indi hər əskər də buna cavab verməyəcək. Yəni, onlar baxırlar səsdən, planla, bunların hamısının üzərini işləyirlər. Hansısa bir əskər cavab verirsə, və bu əskərlə başlayırlar, ləhcəyə uyğun olaraq başlayırlar bu adamla danışmağa, davamlı olaraq danışmaq və lazım olan səviyyə, yəni narahat olma, bizdə heç kim yoxdur, gələ bilərsən və o ilk proses başlayandan sonradır. Ondan sonra bunlar o ilk bir nəfəri, iki nəfəri öz əllərinə keçirəndən sonra onlarla şəxsən danışmış, və daha sonra onların sifarişinə tuş gəlmiş, amma ələ keçirə bilmədikləri bir şəxslə danışanda deyir ki, mən deyir, şəxsən deyir, onları bilirdim kimlərdir, nədir məsələ, deyir, amma elə formada danışırdılar. Psixoloji cəhətdən o qədər hazır idilər ki, yəni hiss eləməsən, bilməsəm, belə deyək də, hətta o həddə adam gəlir çatır ki, geçsin də, onsuz da burada bir şey yoxdur ki, yəni onlar o belə deyək də, atılmışlardır, kasıb uşaqları, atıblar cəhvə bölgəsinə, hər an ölə bilərlər falan, bu kimi şeylər. Düşünün, bunlar necə peşəkar hazırlaşıblar. Və bu proses 2010-cu ildən başlayıbsa, 2017-ci ilə qədər nə qədər eləyir? 17 il vaxt eləyir. Yox, çox dedim deyəsən. 7 il. Yəni, bu məsələ adi, sıradan bir məsələ deyil. Bizim, biz buna, belə deyək də, bunun dərinliyinə gedmək lazımdır. Və bununla bağlı təbii ki, bəzi istiqamətlərdə tapşırıqlar olurub. Əskərlərə konkret tapşırıqlar verilib ki, belə məsələlərin üzərinə gedməyin, belə hadisələr baş verə bilər, sizi gətirərlər, keçirdərlər, yəni başınıza çox işlər gələ bilər filan. Bu prosesin içərisində olan şəxs mənə danışanda maraqlı bir şey dedi. Dedi, bir günləri əskərlərə tapşırıq vermişəm, çıxmışam. Təxminən deyir ki, 2 ay, 3 ay bundan öncə xəbər gəldi, həmən onlarla danışdım, yəni məsafələr daha qısa olan yerlərdə, deyir, danışdım orada. Çox, belə deyək də, danışdığına rahat olma, gələ bilərsən, baxıram ki, və səsindən də artıq deyir, təxminən bir yarım saada qədər bir danışıq olub. Bu yüzdən onlar, o yüzdən bizim hərbiçi. Və deyir, təxminən bir müddət sonra, bir günləri başqa bir istiqamətdən məlumat gəldi ki,
bəs burada əskərləri çağıran var, əskərlərə belə deyək də gəlin danışaq deyən var, falan var. Belə bir şeylər var orada. Tapşırıq verir ki, bəs deyin ki, bugünkü komandir nə bilim, belə deyək də çox əsəbidir, falandır, yəni nə başqa bir gündə, başqa zəif belə deyək də nəzarət eləməyən birinin vaxtında gələrsiniz. Və adam gedir ora və bu prosesi niyə görə deyirəm, eyni adamlar olub. 3 ay deyir, əvvəl deyir, başqa istiqamətdə danışdığım adamdan tamam fərqli bir istiqamətdə başladım söhbət eləməyə. Və səsdən tanıdım ki, bu adamlardır, tamam fərqli adamlardır. Yəni, bizim insanlar elə düşünür ki, bu proses, yəni 1 saatin içində, 5 günün içərisində, 3 gün içində olur. Bunun üçün erməni tərəfi kifayət qədər işləyib,